Salam. Ukraynadakı müharibənin dayandırılmasına dair danışıqlar nəhayət ki qismən də olsa nəticə verdiyi dövrdə xoş gördük. Beləliklə, Azərbaycan ordusu Fərrux kəndi, Fərrux və Daşbaşı yüksəkliklərində məskunlaşdı. Təbii ki, öz adətləri üzrə ermənilər vahşivən saldı, it ürər, karvan keçər. İstanbulda Ukrayna-Rusiya danışıqları baş tutdu və nəhayət ki, irəliləyiş əldə edildi. Rusiya Federal Televiziya kanalında millət vəkili Dilagin Azərbaycanı hədələdi, bu təlxək sonradan üzr istədi, amma Çifayda Azərbaycan Dilagini Interpola axtarışa verdi. Will Smith'in vurduğu şillənin səsi dünyaya yayıldı. 94-cü Oscar mərasimi bu cür yadda qaldı. Siz Astar News YouTube kanalına baxırsınız. Bizim proqramlarımızdan hamıdan əvvəl xəbər tutmaq istəyirsinizsə bizə abunə olun, bildirişləri açın və bir like-ı əsirgəməyin. Birinci bu partiya tapılıb, sonra bu tapıldı. Sonra da 11 dənə kəlləsinin yarısıdır, 6 sənə sümüydü. Bu insan qalıqları Xocalı rayonunun Fərrux kəndi yaxınlığında ordumuz mühəndis işləri gördüyü zaman ortaya çıxdı. Ehtimal edilir ki, bu insan qalıqları 1-ci Qarabağ müharibəsində həlak olanlara aiddir. Birinci bu partiya tapılıb, sonra bu tapılıb. Beləliklə, Azərbaycan ordusu Fərrux kəndi, Fərrux və Daşbaşı yüksəkliklərində məskunlaşdı. Fərrux kəndini götürdü, baxın, indi Azərbaycan bayrağını tut. Tut. Çək. Azərbaycan bayrağını qaldırdı. Hələ ki bura qoyuruq. Bu da Azərbaycanlı bayraq. Bəli, canım. Biz onu Fərrux kəndinin içində bizim zabitimiz sülhməramlıların nümayəndəsinə əslində onların işinin nədən ibarət olduğunu izah etdi. Sizin Putin qol çəkiblər, cənab prezidentiniz qol çəkib, bizim də cənab İlham Əliyev qol çəkib, bir də ki, Paşinyan qol çəkib. Elə deyil. Təqal olur, təqal olur. Qol çəkiblər, izah edə. Putin, İlham Əliyev, İpaşinyan, anı təqal olur. Qol çəkiblərdə, yəni mülki əhalilərdə silahlı olmayacaqdır, siz məlamlı şəkildə olsun, siz də öz misiyanızı yerinizə getirirsiniz. Amma bugünkü gündə siz öz misiyanızı yerinizə getirirsiniz. Çünki bizim mövqeylər müfəmmədə olaraq, digər bölmələrin qarşılığında ateş açılır. Ermənistan ordusu vaxt istəmişdi ki, biz Dağlıq Qarabağın ərazisini tərk edəcəyik. Buna da nəzarət eləməliydiniz ki, amma siz günkü gündə bunun nəzarət eləmirsiniz. Biz də bunu mikrofonla, dəfələrlə Ermənistan xalqına, yəni Azərbaycan ərazisində yaşayan Ermənistan əhalisinə çatdırmışdıq ki, bizim ərazini tərk edəsinlər. Rusiya sülhməramlıları hər gün yaydığı bülletində qeyd etdilər ki, güya Azərbaycan tərəfi ateşkəsi pozub və Fərrux kəndindən artıq ordumuz çıxıb. Buna qəzəblənən bizim Müdafiə Nazirliyimiz cavab yaydı. Erməni silahlı birləşmələrini Qarabağ ərazisindən çıxartmaq sülhməramlıların işidir əslində, amma il yarım ərzində onlar bu işi görmədiyinə görə yenə iş başa düşər. Bu işi biz onların əvəzinə görürük. Bir də ki, Müdafiə Nazirliyi qeyd etdi ki, Azərbaycanda Dağlıq Qarabağ adlı ərazi vahidi yoxdur. Bundan savayı Fərrux kəndidir kəndimizin adı. Paruq deyil, Furuq deyil. Kəndimizin də adı Bəlalıdır axı. Bu sülhməramlılar Paruq deyir, Faruq deyir. Ermənilər də Paruq deyirlər. Çünki onlar F hərfini tələffüz eləyə bilmirlər. Mənim rəhmətli nənəm deyirdi. Harda bir şübhəli insan görsən, ona denən fındıq sözünü desin. Pındıq desə, bil ki, ermənidir, ondan uzaq dur. Nəysə, bir tərəfdən zabitlərimiz elə yerindəcə, digər tərəfdən isə Müdafiə Nazirliyi əməldən sonra izahat işləri apardılar. Bəs Fərrux yüksəkliyi nəyə görə belə önəmlidir? O arazidən, Fərrux yüksəkliyindən və Fərrux yaşayış məntəqəsindən ətrafda olan digər ərazilər, hətta Xan kəndinə kimi demək olar ki, müşahidə etmək olar. Hətta 1992-ci ildə Fərrux uğrunda döyüşlər getmiş, orada şəhidlər vermişik. Bu isə Elmira xanımdır. Onun oğlu İlham 1992-ci il 19 sentyabrda Fərrux dağında şəhid olub. Onun nəşi tapılmayıb. Elmira xanım onun şəklini və köynəyini bir kəfənə büküb bastırıb. İndi Elmira xanım umud eləyir ki, aşkarlanan insan qalıqları arasında onun oğlunun da nəşi var. Tərxəy Jirinovski ölüb dirilir, heç cür öz canını tapışıra bilmir, amma onun yerini tutmağa həvəskarlar çoxdur. Bilmirəm də kastinq nə cür aparılmışdı, nə qədər insan və Tərxəy bu kastinqdə iştirak etmişdi, amma biri ortaya çıxdı Dilagində. O, Rusiyanın federal kanalında ən çox izlənilən siyasi şouda, 60 dəqiqə adlı siyasi şouda çıxış edərək Azərbaycanı hədələyib. Özü də ki, Skabeyevada aparıcı ona dəstək verib. Həmin o Skabeyevadır ki, ona Rusiyada Slivnoy Bachok deyirlər. Yəni, bu köhnə
köhnə ayaq yollarında divara vurulan bir su çəni olurdu. Suyunu belə uzun zincirlə çəkirdik, gedirdi. Bax, onun adını qoyublar həmin Skabeyevaya. Bizim ordumuzun Fərrux kəndini, Fərrux yüksəkliyini və Daşbaşı yüksəkliyini tutmağı bu deputat Dilagina yamanca təsir edib. Özünü öldürürdü şovda. Tutulan ərazilərdən heç yerə getməyiblər. Amerikanın tərəfdaşlarının, indiki halda Türkiyənin dövlət adlandırdığımız əlaltılarının bu siyasəti, aqressiyası bugün real olaraq bir təhlükədir. Əgər buna görə sərt və birmənalı cəzalandırmasaq, Azərbaycanın neft sənayesi bizim nəyimizə lazımdır? Sadə sualdır. O bizə lazım deyil. O müdafiəsizdir. Əgər bu insanlar söz başa düşmürsə, demək ki, onlar əməli başa düşməli olacaqlar. Bunu eləməsək, bizdən geriyə heç nə qalmayacaq. Dilagina'nın gicləməyi bizim cəmiyyəti yamanca çalxaladı. Elə çalxalamalıdır. Biz hər dəfə bunlara reaksiya verməliyik. Çünki biz sustuqca bunlara elə gəlir ki, elə düzgün aparırlar özlərini, bizi istədikləri kimi müzakirə eləyə bilərlər. Get-gedə daha da üstünə qoyurlar. Elə bil ki, biz ölkəmizin ərazisində, ordumuz yerini dəyişəndə gəlib Dilagina'nla soruşacaq və başqalarına, məsəl üçün Skabeyevadan, Salavyovdan, Şeyinlən, Popovdan qudruplar bunlarla. Sərsi gün Putinin sözçüsü Peskov elan etdi ki, Dilagina'nın dediyi sözlər Rusiya siyasi xəttinə heç cür uyğun deyil, onun ifadələri qəbul edilməzdir və o öz hisslərinə, öz emosiyalarına hakim olmalıdır. Onun sözlərinə dəstək verdi. Xarici İşlər Nazirliyinin sözçüsü Zaxarova dedi ki, bu qəbul edilməzdir və bu Kremlin düşüncəsi deyil. Elə bu açıqlamalardan da sonra Dilagina bir özünə gəldi və üzr istədi. Sözsüz ki, eşidilmək üçün məsələni biraz böyütməyə ehtiyac yarandı. Mən təkcə azərbaycanlılara deyil, bütün millətlərin nümayəndələrinə ən səmimi üzrxahlığımı çatdırıram. Qorxmuş, incimiş, özünü çaşqın hiss edən, yaxud mənim sözlərimdən sonra başqa neqativ emosiyalar yaşayanlara. Bunun bu qorxmuş, incimiş, özünü çaşqın hiss edən ifadələri görəsən nə deməkdir? Görünür, buna kimsə tapşırıq verib, deyib ki, get orada çıxış elə, biraz da belə alovlu danış. Bu da bardını çox eləyib. Rusun sözü, zastav duraka bogu malitsa, onu lopra şibot. Məsələ burasındadır ki, bu çıxışlardan sonra Azərbaycan üzrxahlığına baxmayaraq Dilagina'nı Interpol'a axtarışa verdi. Heç demirlər ki, çox təşəkkür edirik, çox kübarsız, sizin Azərqaz qəhrəman, Azərqaz bu çürümüş boruları təmir etdi və Ermənistandan Xankəndiyə gələn boru xətti ilə artıq qazı ötürməyə icazə verdi. Amma bu cür olmaya da bilərdi. İş çoxudur, bilirsiniz. Boru partlayanda onun üzərində o qədər işləmək lazımdır ki, əslində iş avqust ayına qədər idi. Yəni, çox uzun çəkə bilərdi. Amma biz çox işgüzarıq, çox. Qısa müddətdə biz bu borunu təmir etdik və qazı ötürdük, getdi ki, bu soyuqda, çoğunda donmasınlar. Qədrimizi bilsinlər. Birazdan qaz da Azərqazdan gələcək. Onda lap yanacaqlar. Yəni, qazın istisindən sözün yaxşı mənasında. Bu isə Ukraynanın Mariupol şəhəridir. Ukrayna prezidenti Volodymyr Zelenskinin dediyinə görə Mariupol şəhəri artıq yoxdur, yerlə yeksan edilib. Bu görüntülərdən biz də bunu görürük. Amma bütün çətinliklərə baxmayaraq, Ukrayna ilə Rusiya arasında danışıqların növbəti raundu İstanbulda Dolmabahçə sarayında baş tutdu. İlkin mərhələdə Medinski ilə David Araxamiya təkbətək görüşdü, sonra onların görüşü geniş tərkibdə davam etdi. Araxamiya ilə Medinskinin arasındakı diyaloq masa ətrafında düzülmüş kameralardan heç qaçmadı. İstanbulda danışıqlar masasında Arax nəzir, Medinskinin gözü axtarırmış deyən hər iki ölkənin nümayəndələri Rəcəb Tayyip Erdoğanı alqışlarla qarşıladı. Hər iki tərəfin dilini tapan və barış sağlayan məhz Rəcəb Tayyip Erdoğandır. Sizlerin barışın yenidən tesisi için inisiyatif almaktan kaçınmayacağınıza inanıyorum. Malumunuz, görüşmelerde arabuluculuk rolümüz bulunmuyor. Ancak sizler talep ettiğiniz müddetçe, ihtiyaç duyduğunuz sürece kolaylaştırıcı imkanları sağlamaya devam edeceğiz. Danışıqlar 3 saatdan artıq çəkdi və nəhayət ki, qismən də olsa irəliləyiş əldə edildi.
Ukrayna tərəfdən Podolyaka, Rusiya tərəfdən isə Medinski geniş açıqlamalarla çıxış etdilər. Əvvəlcə referendum olacaq ki, Ukraynanın bütün vətəndaşları bu müqavilə, onun necə işləməli olduğu barədə öz mövqelərini bildirsinlər. Bundan sonra Ukraynanın qarant ölkələrinin və Ukrayna parlamentinin ratifikasiyası olacaq. 15 il ərzində Kırım və ayrıca Sevastopolun statusu ilə bağlı iki tərəfli danışıqlar aparmaq. Biz ayrı bir bənd ilə Rusiyaya təklif edirik ki, Ukrayna və Rusiya bu müddət ərzində Kırım məsələsini həll etmək üçün danışıqlar getdiyi müddət heç bir silahlı və hərbi qüvvələrdən istifadə etməsin. Donetsk və Lugansk vilayətlərinin ayrı-ayrı rayonlarına gəlincə, bu suallar ayrı bir bənd kimi təqdim olunub. Bu bənd növbəti danışıqlarda artıq Ukrayna və Rusiya prezidentləri arasında müzakirə olunacaq. Müzakirələr konstruktiv keçdi. Biz Ukraynadan baxılması üçün təkliflər aldıq. Yaxın vaxtlarda bu təkliflərə baxılacaq və prezidentə təqdim olunacaq və cavabımız veriləcək. Putin və Zelenski görüşü yalnız xarici işlər nazirlikləri tərəfindən qəbul edilən bir anlaşma olacağı halda mümkündür. Danışıqlardan sonra Rusiya tərəfi Kiyev və Çerniqov istiqamətindən öz qoşunlarını geri çəkməyə başladı. Məsələ burasındadır ki, referendum olacaqsa, Ukrayna ərazisində yad ölkənin qoşunları olmamalıdır. Əks halda bu referendum legitim sayılmayacaq. Rusiyada isə sanksiyalar yağmuru get-gedə artır. Böyük Britaniya baş naziri Boris Johnson elan etdi ki, müharibə dayandırılsa da sanksiyalar dayandırılmayacaq. Hazırda döyüşlər yenə davam edir, amma yenə də qaz da, neft də öz növbəsində qaydası ilə günbəgün ötürülür Avropaya sarı. Necə ki, bu soyuq müharibənin oğlan çağında da eyni ilə belə baş verirdi. Rusiya tərəfi elan etdi ki, indən belə qazın ödənişini rublla götürəcək. Böyük yedili ölkələri imtina etdi bundan və dedi ki, heç rublla ödəniş etməyəcəklər. Əgər böyük yedili ölkələri rublla ödənişi qəbul etsəydilər, rubl artıq beynəlxalq ödəniş vasitəsinə çevriləcəkdi. İndiki halda isə ödəniş avro ilədir, yəni hesab avro hesabıdır. Məsələ burasındadır ki, mədaxil mümkündür, amma sanksiyalara görə məxaric mümkün deyil. Yəni, istənilən halda nə qədər pul ödənirsə, qaza görə Rusiyanın əli hələlik bu pula çatmayacaq. Elə bir qurbağa gölünə daş atdın. 94-cü Oscar mərasimində Will Smith bir böyük qalmaqala imza atdı. Təmtaraqla geyinmiş Hollywood ulduzları bu cür qalmaqal, bu cür cəncəl gözləmirdilər. Aparıcı komik Chris Rock səhnədəykən bir uğursuz, urvatsız zarafat etdi. Will Smith-in arvadını Əskər Jane filminin qəhrəmanına bənzətdi. Oradakı Əskər Jane keçəlidir. Will Smith-in arvadı da xəstəlikdən əziyyət çəkir və alopesiyaya uğrayıb onun saçları daim tökülür. Ona görə də o saçlarını çox qısa kəsir. Gözlənilmədən Will Smith öz yaraşığı ilə səhniyə qalxdı, heç kim bunu gözləmirdi. Yaxınlaşdı Chris Rock-a və ona bir samballı şillə ilişdirdi. Bu arada fotoqrafın da işini mən təqdir etdim. Bir rakursa baxın, bir aydınlığa baxın. İndi də videonu izləyin, görün necə gözəl alınıb. Oh, Richard! Oh, wow! Wow! Will Smith just smacked the shit out of me. Çox göstərişli şillə idi. Elə bil ki, quruluş verilmişdi. Elə bil ki, film üçün çəkilirdi. Aparıcı da heç belə üzünü də turşutmadı. Ya. Hələ bir zarafat deyilədi ki, mərasimin, şounun reytingini qaldırdıq. Will Smith isə getdi, oturdu öz yerində və oradan da bir neçə dəfə qışqırdı ki, mənim arvadımın adını ağzına alma. Adam haqsızdır. Zarafat eləyərlər heç xəstəliklə və sizə orada Amerikada səhərdən axşama tolerantlıq dərsləri keçirlər. Siz də o dərsləri bizə keçirsiniz, nə oldu? Bu qalmaqalla bağlı mərasimə Los Angeles polisi gəldi, amma Chris Rock şikayətçi olmadı. Will Smith isə sonradan üzr istədi və dedi ki, emosiyalarıma hakim olmalıydım. 94-cü Oscar mərasimi yekunlaşdı. Kral Richard filmində yaratdığı kişi obrazına görə Oscar'ı Will Smith aldı və bununla da və şillə ilə də tarixə düşdü. Konspirologiya tərəfdarları isə deyirlər ki, bu şillə qurmaydı. Əvvəlcədən hamının xəbər vardı. Çünki Oscar'ın da reytingi son vaxtlar yerinə sürünür.